Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Toyda müğənni ilə meyxanaçı arasında dava düşüb. Global Net Titul Aza istinadla xəbər verir ki, müğənni Əminə Şirinov meyxanaçı Vüqar Əbdülov arasında məclislərdən birində dava düşüb. Bu haqda Əminə Xəzər Axşam proqramında danışıb. O bildirib ki, yaranan mübahisə böyük davaya qədər çatıb. Onlar kişi qadın bilmir. Mən danışanda deyirlər danışır. Lazım gələndə hansısa ifaçının məclisində pulsuz oxumuşam. Ölkədə vokalçı kimi yaxşı ifa edə bilən iki müğənni var. Biri Natavan Həbibi, digəri mən. Bilirlər ki, Natavana yıxsalar getməyəcək. Mən isə hamıda pulsuz oxumuşam. Məndən nəsə istəməzdən əvvəl arada yığın ki, necəsən? Zəng vurdu, dedim ki, nəsə istəməzdən əvvəl hal sorur. Kimsə deyə bilməz, vokalçı kimi oxuyanda pul almışam. Bircə mənə Röya Ayxan dəstək olub. Vüqar zəng etdi ki, dur gəl oxu. Getmədim. Sonra anamla bir məclisə getmişdik. Ondan böyük hörmətsizlik gördüm. 5 qat artıq cavabını aldı. Olmaz bunu etmək. Mübahisə davaya gəlir çıxır.